düşünürdü. Geldiler, musluğu kulak astılar. Şahsen ben doymadım. Bütün bu bir saat eliyordu, bir 20 dakikada artık kulak astılar. Demeli, 3 yıl bundan kabağa, demeli, ihtisas artırma kursuna gitmiştik. Orada bizi bir gün Bahçeşehir Medeniyet Turizm İdaresi'ne apardılar ve orada Bahçeşehir Medeniyet Turizm İdaresi'nin tabiyesinde olan musiki mekteplerinin belə konsertine davet edilir. Bir saat yarımlık konsert edilir. İnanın ki bu uşaqlar onlardan 1000 dəfə yaxşı ifadeler. Mesela bir Hans Salim deyib ki, dahiler hamısı kətlərdə, dağlarda evet. Doğulur, böyük şəhərlərdə təxmin olunur. Doğrudan da bu beləsidir. Bu məktəbin həmişə keçmişdən ənənələri olur. Təbii ki, bu ənənələr bu gün də yaşanır. Bu gün də bu pedagoji kollektivin üzərindədir. Bu günləri bu məktəbin uşaqlarının belə ifa eləməyi bizim hər birimizə sevindirir. Mən bir də Rövşən müəllimdən tövsiyəm ondan ibarətdir ki, belə tədbirlər həm çox olsun, həm də digər şöbələr üzrə olsun. Digər şöbələrdə hazırlasın belə, müəllimlər hazırlasın, gələyin, oturan, həm istirahat edin, həm uşaqlar görək nəyimiz var. Vururlar, hər birizə vururlar. Çox sağ olun. Sağ olun. Bu, lisensiyada oxudular, Reşat ki, yox, birer deyil, 78-ci illər. Mən belə şeyi təxminən, o vaxt bu Reşatın skripka çalır, sonra bizim maisti, Maisi sonra Siyavuş idi. Bilirəm, Siyavuş idi. Doğrudan o vaxtı. Belə yətəb, klas mən. Bir deyib, o piyanı qaçma. Gözlə çaldı. Qarəşət demişsən. O səviyyədə onlar çaldılar. Mən neçə yerdə o çalğını görmürəm açıqı. Açıqı özüm də bir qalmışdır qararda. Həmin çalğını Aydın müəllim yenə qaytardı. Ümit elədi ki, bu uşaqlar var. Uşaqların valideynlərinə də təşəkkür edirəm ki, belə övladlar böyüdürlər. Uşaqlar çox acı çəkdilər. Təbii ki, Əli Məhzun sizin zəhmətinizin bəhrəsidir. Sonra onu da qeyd edim ki, bu Allah qoysa ayın 22-sində, bu may ayı, aprel ayı çox səmərəlidir. Ayın 9-sında Allah qoysa Bərdəyə xor müsahibəsini gedirdik. 22-sində də müsahibəli Bakıdan xəbər gəldi. Bakıdan xəbər gəldi. 4 nominasiya üzrə. Bir piyanina, bir skripka, iki piyanina, bir skripka, bir tarımız. Qara Qarayev adına müsabiqədə iştirak edəcək. Böyük müsabiqə olacaq. Elmi müsabiqədir. Ondan sonra ikinci bir müsabiqəmiz, indi biz bilmirik, yazıb göndərəcəyik. Yenə də 4 ansambl müşahid üzrə, o da bizim karmonumuzda, burada tarımızda, skripkamızda, fortepianımızda burada iştirak edəcək. İsmailiyyə də Allah qoysa bir yerdə gedəcək, o da belə deyətlər, bir elmi bir müsabiqədir. Demək istəyirəm ki, məktəbimiz, mən loğalıq eləmirəm. Yəni, özümü məktəbin müəllimi kimi deyirəm, belə bir sənət adamı kimi deyirəm ki, Göyçə Musiqi Məktəbi tək Şirvanda yox. Bir az da onların tərəfi, açıq deyirəm, Bakıdan bu tərəfə Gəncəyə kimi, bunlarla üzbəzdə diyana bilən məktəblərdir. Yəni, burada bizim pedagoji kadrlarımızın çox belə məhərdaşları olan adlarını çəkmək istəmirəm, amma bəlkə də çəkək ehtiyac var mənə belə gəlir ki. Gəlin, çəkək adlarını çəkək. Məktəb o dam dirək üstündə dayanan kimi o müəllimlərin zəhmətinə gəlin ki, səviyyə çatır. Başda Aydın müəllim olmaqla, Nizami müəllim olmaqla, Maya müəllimədir, Afət müəllimədir, Təranə müəllimədir, Fortepiano şöbəsindədir, gənc qızlarımızı, bax, bizim ilə Gülen balamızı, Elnarədir, Etiri yetişirlər. Skripka şöbəmiz çox fəaldır. Skripka şöbəsi, misalsın, bu ara sıra rayonların heç birində yoxdur. Çoxdur, indi adlarını çəksək müəllimlərimiz çoxdur, indi ola bilsin kimsə yadından çıxıb inciməsin. Yəni fəaldır, məktəbimizin bazası çox güclüdür. Ehtiyacımız məktəbə varındı o gün də Allah köməkçi olsun. Belə zənn edirəm ki, indi bu ilə də çatmasak gələnlə bizə musiqi məktəbinə ehtiyacımız var. Yerimiz çox bərbat vəziyyətdədir. Misalsın, bax, həyat müəllimən yaddan çıxartmaq olmaz təbii ki, mən də yaxın ki, biraz həyəcanlandım. Aydın müəllimin həyəcanı mənə də keçdi. Alətlər hamısı doğmadı, amma tar Azərbaycan musiqisinin şahıdır. Alətlərin şahıdır. Çox böyük bir alətdir. Çox böyük alətdir. Bugünkü də onu Aydın müəllim yaşatdı. Çox sağ olun, çox təşəkkür edirəm. Zəhər müəllim sizə də Nərmandan çox təşəkkür edirəm. Mən xahiş edirəm. Mənim köylümdən keçir ki, bu qonşu rayonlara da bir ekskursiya eləyək, tarımızla, skripkamızla, başqa şagirdlərimizlə. Sonra Mədəniyyət Nazirliyinin portalında yerləşdirək bunları.
Bətbata xarş edirəm, işıqlandıraq, imkan olsa, belə deyək, televiziyanda dəvət edək, genişləndirək. Dəvət elə, televizor dəvət elə, bizim tək indi tardan başqa ifaçılarımız da burada var. Çox güzəldir, Allah qorsa. Geniş proqramda. Saatin 30 lira, sonra Allah qorsa bizə icazə verin. Bu yekun konsertimizi biz Ulu Öndərin doğum gününə kimi biz də bu konsertimizi verək. İmkan elimizə kömək edirik ki. Rayon tədbirin günü müəyyən olunsa. Olunsa. Ondan sonra üst-üstə düşməmə şərtində. Düşməmə şərtində biz də hazırıq, yəni biz də orada eləyəm. Çox sağ olun, hamıza təşəkkür edirəm. Sağ olun. Hələ adam cəsarət edib, belə bir yükün altına girmir ki, mən tək tam bir saat konsert vermişəm. Yox, mən də yox, biz bunun ötəsindən gəldik.